dağda dalgalanan haqdan gələn bayraqdır. Sən mənim tariximdən zamanlar zamanısan. 21-ci əsrin məğrur qəhrəmanısan. Tarixə imza atan bir xalq qəhrəmanısan. Tariximin zirvəsində əriməyən qar şalımsan. Kim deyir ki marşalım yox? Sən birinci marşalımsan. Yox, bu adı mən vermirəm. Bunu sənə haqqın verir. Uğrunda can qoyduğum, zirvəyə yüksətdiyin, yenilməyən xalqın verir. Nə qədər tərif desək də Ali Baş komandana, yenə də azdır. Xalqımın canı, qanı, bu əsrin qəhrəmanı. Şanlı tariximizdə yeni tarix yarattı, yeni tarix də yazdı. Bu müqəddəs əziz gündə üz tuturam ulu öndər, dədə Heydər ruhuna. Bayraqdarım öndərim, ölməz ruhun şad olsun. Qəhrəman millətimiz, soyadımız, soyumuz, çörəyimiz, suyumuz, torpağımız şad oldu. Şuşamız, Qarabağımız azad oldu. Bu yol sənin getdiyin yol, qoyub getdiyin yoldur. Bu yol sənin vəsiyyətin, bu yol sənin həqiqətin. Bugün sənin vəsiyyətin tam oldu. Bunu tamam eyləyən qəhrəman ilham oldu. Qoy eşitsin bütün dünya, qoy eşitsin yaxın, uzaq. Qoy eşitsin oğul, uşaq. Qoy eşitsin düşmənim də. Sən günəş tək yanacaqsan tarix boyu Azərbaycan səmasında. Sən əbədi prezidentim olacaqsan.